Hə, biraz o dükkan yanında saxlayarsın. Hə. Hə. Hə, dayı, burada saxlayın, çox sağ olun. Nə qədər yazmışdı dayı? 6 manat? Bir dakika. Bir telefonda gözlə. Hey, vay vay, kaç top kalıb orada. Mən sizin pulunuzu necə verim? Üstümdə yoxdur. Necə? Valla mən də pulu necə verdim? Beşi də gətirdim. Yadımdan çıxıb qalıb, dayı. Yaxşı, nə var axı? Lağayraq, ha. Gözləyə bilərsiniz, düşüm evə gətirim. Yo, değil, binanın yukarısıdır. Buyurun dayı, zarafat edirəm. Cəzamıydı. Üzvürü sayın. Sən yaş özü vəfanım? Məni? Hə. 30. Amma mənim oğlum. Yo, yo, sizlə zarafat eləmirəm. Vallahi səhv başa düşdünüz. Baycan. Semka, baş vat daşdırsın, ay Semka. Kət şey aydı, kət şey dayı, bizi qəşə pazladı. Semka, sən vay və oturun. Kızım ki. Yazıq canım. Məyə çatanda bacı hamısı ciddiləşiyor. Gəl. Gəl kızım. Sağ ol dayıcan. Şınavan da olsun. Semka, ağzına pox olsun sənin Semka. Sənə görə mənə itin sözün dedi kişi. On manat verdim də, 6 manatlıq qala. Bu da mənim sağ olum gördünüz. Mənə dedi. Dedim cəzamıydı, pulum var. Neyse, bizdən böyük deyişləyib yox. Olmaz deyir, sizin deyir, mən sizdən yaşda deyir, böyüyəm deyir. Mənə deyir, lağa qoyursunuz. Yazıq canım, lağa qoydum. Olmaz verdim. Qalaq quşu. Kızım bu tut yaxşı pox qoydu ağzıma. Neyini möşaqlar cəzam idi da. Mənim də cəzam buydu. Eləməsəm deyəcəklər cığalçıydım. 6 manat yazdım. Mən də dayıya zarafat elədim deyə 10 manat verdim. İnciməsin. Onu niyə versən? Nə olsun? Nəyəmsə düşmə də oldu. Nə olur şu 10 manat verəndə? Ay Allah, ayağım.